Salam gözəl və əziz insanlar. Çəkilişlər davam edir. İnşallah bugünkü mövzumuz budur. Bu dünyada kör olmaq. Bu dünyada necə kör olmaq olar? Birisi Quran körlüqdan danışır. İlk ayəni oxuyub, sonra biləcəksiniz ki, mövzumuz nədir. İsra 72. Yəni, ən biriniz məşhur ayədə bir orada kör olmaq. Ayədə Allah deyir ki, bu dünyada kör olan kəs, ahirətdə də kör olacaq və üstəlik haqq yoldan daha çox azacaqdır. Bu dünyada kör olan kəs, ahirətdə kör olacaq. Bu ayənə bağlı şeylər ənənəvi İslam iki bölmə bölünüb. Bir qisimdir ki, yox, kör olmaq elə kör olmaqdır. Qur'anla onun mənasına baxmaq ki, Allah kör deyəndə nə qəst edir, Allahın muradı nədir? Ona baxmırlar. Elə belə kör gözünə baxırlar, elə belə körlüqdən danışır. Bir qisimdir ki, yox, biz kör kəlməsini oradan götürürük. Baxaq, təfsirdə bizim ağalarımız, imamlarımız nə deyiblər? Biz ona baxırıq. Biz Quranın dininə baxmaq. Yəni, bu hər iki qrup əslində ikisi də kördürlər. İkisi də Qurandan uzaqlaşırlar əslində. Çünki biri Quranda olan mənasına baxmır, digəri Qurandan çıxardı, öz ataları nədirsə o mənə baxır. İkisi də əslində Quranda deyil, körlük onlardır. İndi mən sayıları oxuyacağım, siz özünüz biləcəksiniz, kör olmaq nə deməkdir əslində. Ayəni bir də oxuyayım. Bu dünyada kör olan kəs ahirətdə kör olacaq və üstəlik haqq yoldan daha çox azacaqdır. İsra Suresinin 72-ci ayəsi. İndi Allah kör deyəndə nə qəsd edir, Allahın muradı nədir? İndi ayələr oxuyub özünüz biləcəksiniz. Ənam 104. Allah öz elçisinə dedi ki, Rəbbinizdən sizə göz qabağında olan dəlillər gəlmişdir. Rəbbinizdən sizə göz qabağında olan dəlillər gəlmişdir. Kim onları görsə, xeyri onun özünə, kim kör olsa, zərəri də öz əleyhinə olar. Gördünüz? Allahdan sizə dəlil gəlib, kim görsə, xeyri özünə, kim kör olsa, öz əleyhinə olacağın zərəri. Allahın dəlilini görüb görməməklə bağlı körlük, maddi gözlən deyil. Allahın dəlilə qarşı özünü körlüğa qoymaqdır. İndi Allah təala bu misaldan sonra Hud surəsi 24-cü ayəsində yenə bura vurğu vurur. Bu iki zümrənin, yəni Allahın dəlillərini görənlə görməyənlərin, halı körla karın, görənlə eşidənin halına bənzəyir. Onların halı eyni ola bilərmi? Məgə düşünüb ibrət almırsınız. Bax, dəlilləri görənlərə. Allah deyir, görən, görməyənsə kör deyir. Burada məsələn, kar kəlməsi də keçir. Əlbəttə, Quranda lal kəlməsi də var. İnşallah onlara gəlir, lal nədir, kar olmaq nədir? Onlar da ayrı mövzudur. İnşallah onlar da izah edəcəm. Bax, ayənin axırında Allah nə deyir? Əfələ təzəkkarun, məgər ibrət, nəsihət almayacaqsınız mı? Allahın dəlillərini gəlir, sonra özünü körlüğə qoysan. Sonra, Rad 19, 18 oxuyursa 19 oxuyuruq. 18, Rəbbinin dəvətini qəbul edənlər üçün ən gözəl nimət hazırlanmışdır. Onun dəvətini qəbul etmələr gəlincə yer üzündə olan var dövlətin hamısını, üstəlik bir o qədər də, onların olsaydı əzabdan qurtarmaq üçün onu mütləq fidyə verərdilər. Onlarla dəhşətli bir haqq hesab çəkiləcəkdir. Onların sığınacaq yer cəhənnəmdir, ora nə pis yataqdır. 19-cu ayə, Rad 19. Rəbbinizdən sənə nazil edilənin haqq olduğunu bilən kimsə kora bənzəyə bilərmi? Bundan ancaq ağıl sahibləri ibrət alırlar. Gördünüz, Rəbbindən sənə nazil edilən haqq olduğunu bilən kimsə kora bənzəyə bilərmi? Deyirəm, qardaş, bu Allahın indirdiyi var, ha? Budur haqq, başqa haqq yoxdur. Budur, Allahın indirdiyi budur. Allah bizi bununla öz yoluna dəvət eləyir. Amma nə edir o yoldaş? Özünü körlüğa qoyur. Allah deyir ki, bax, Allahın indirdiyi kitabı haqq olduğunu bilən kimsə o kora bənzəyə bilərmi? Deyir, yox, haqq Quran deyir ki, başqa kitablar da olmalıdır. Başqa kitablar da olmalıdır. Özünü qor körlüğa ayələrə qarşı. Allah deyir ki, siz bu kitabdan sonra olsa olacaqsınız. Bu kitab bu fəssaldır, bu kitab bu bindir. Allah bu kitab bütün məsələlərdən çəkmişdir. Bu kitabda Allah bütün məsələləri ətraflı izah etmişdir. Amma qarşındakı özün qor körlüğa, özün qor karlığa, özün qor lallığa yoxdur. Elə deyir, Allah bizi bu kitab başqa kitablardan bizə şey alacaq. İmtihana çəkəcək, bu kitab müfassal izah olunmayıb, bu kitab mübin deyil, müfassal yəni ətrafı izah edilmiş, mübində açıq aydın. Yox, bu kitab açıq aydın deyil. Özünü körlüğa qoyur. Ənam 50 de.
Çox gözəl maraqlı ayədə bir çox suallara Allahla cavab verir. Ənam Əli de. Allah elçisinə deyir ki, mən sizə demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Mən yalnız mənə vəhy olana tabi olaram. De, kör, məgər körla görən eyni ola bilərmi? Bəlkə düşünmürsünüz. Əfələ təfəqqarım. Görürsə Allah nə deyir? De, mən demirəm ki, Allah xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən qeyb bilmirəm. Nə peyğəmbər qeyb bilir, peyğəmbər qeyb bilir. Deyir ki, mən qeybi bilmirəm. Bilmirəm qeybi. Mən sizə demirəm ki, mən mələyəm. Peyğəmbər bəşərdən qıraq sayanlar, qeyri-bəşər sayanlar, bəşər üstü peyğəmbər gözləyənlər deyir ki, mən demirəm ki, mən mələyəm. Mən qeyri-bəşər bir şey deyiləm ki. Mən insanam. Mən yalnız mənə vəhy olana tabi olaram. Nağıllara yox. Mən yalnız mənə vəhy olana tabi olaram. Mənim adım nağıllara qurmayın. Mən vəhdən başqa, bu kitabdan başqa heç nəyə tabi deyiləm. Ancaq ona tabiyim. Allahdan vəhy gəlir, onu sizə çatdırıram. De, məgər körlə görən eyni ola bilərmi? Yəni, mən sizə bunu çatdırım sözü qoşu körlüğa. Görmüşsünüz bunları. Gəlib nağılları sarılırsınız. Bu nə deməkdir? Siz eyni deyilsiniz. Mənim sizə çatdırdığımı anlayan, görən, bilən insan, görən sözü körlüğa, karlığa, lalla qoyur, eyni ola bilərmi? Əfələ təfəqqarun. Məgər təfəkkür etmişsinizmi? Düşünmüşsünüzmü? Mən sizə nə deyirəm, siz mənə nə deyirsiniz? Ona gedirəm ki, əgər Allah Rasulü Məhəmməd Peyğəmbər indi gəlsə, yaşasa vara, inanın ki, onlar Məhəmməd Peyğəmbər rədd edərlər. Onu kafir çıxardır, onu daşqalıq eləb öldürərlər. Yox, sən deyilsən. Niyə? Çünki bizim etiqadımız olan Peyğəmbər qeybi bilirdi. Bizim etiqadımız olan Peyğəmbər ona Quran və onun bənzəri verilmişdir. Bizim etiqadımız olan Peyğəmbər bəşər üstü idi. Bizim etiqadımız olan Peyğəmbər uçurdu. Sən heç birini eləmirsən. Amma mən yalnız mənə vəhiyyə tabiyyəm. Mən demirəm ki, mən mələyəm. Mən qeybi də bilmirəm. Yəni, mən sizə bunu oxuyuram. Siz görmürsünüz bu ayələri. Yəni, Peyğəmbər gələ, həqiqətən, onlar onu yalanlayanlar. Sən kəzzabsan, biz elə bir Peyğəmbər bilmirdik. Rad 16. De, göyləri və yerin Rəbbi kimdir? De, Allahdır. De, siz onun ardından özlərinə bir fayda, nə də bir zərər verməyə qadir olmayanları mı özünüzə vəlilər tutursunuz? Heç bir xeyir və zərəri olmayanı Allahın ardınızda vəlilər tutursunuz. Deyək, körla görən eyni ola bilərmi? Yaxud qaranlıqla aydınlıq eyni ola bilərmi? Yoxsa onlar Allah onu yaratdığı kimi yaradan şəriklər tapdılar və bunu yaradılış onlara bənzər göründü. Deyək, Allah hər şeyi yaradan Allahdır. O təkdir, hər şeyə qalib gələndir. Görürsünüz? Körlə görən, qaranlıqla aydınlıq eyni ola bilərmi? Qaranlıq, aydınlıq inşallah bir mövzu düzəldim. Qaranlıqla aydınlıq. Qaranlıqla aydınlıq mənim mövzusuna şeyə baxın. Kimdir bu ölülər? Kimdir bu ölülər? Qaranlıqla aydınlıq bundan aşağı. Baxın, Ənam surəsinin 50-ci ayəsində, Rad surəsinin 16-cı ayəsində ki, oxuduğumda ayədə ardıcılıq. Nədir orada? Məqəl körlə görən eyni ola bilərmi? Allah Tala Qafir surəsində bu körlə görən kimə dedi? Allahın dəlillərini görən və Allahın dəlillərini görməyənlərə. Bax, bu da körlük. Bu dünyada bu kör olan axirətdə o qədər haşır olacaq. İnşallah ora gələcəm. Tam net ayələr var. Ənam 50 və Rad 16 körlə görən eyni ola bilərmi? Allah buna cavab olaraq Fatir surəsinin 19-cu ayəsində və Qafir surəsinin 58-ci ayəsində. Deyir ki, kör ilə görən eyni deyildir. Kör ilə görən eyni deyil. Allahın dəlillərini görənlər, Allahın dəlillərini görməzlikdən gələnlər eyni deyildir. Yunus 43. Onlarda sənə baxanlar da vardır. Məgər körləri əgər görmürlərsə, sən mi doğru yola yönəldəcəksən? Görsünüz, körlər görmürsə, maddi gözə körlən danışmır. Allahın dəlillərini görən körlər, o dəlilləri görmürsə, sən onu doğru yola yönəldəcəksən. Onsuz da görmür onu. Kör də onsuz o. Yunus 43. Zuxruf 40. Sən mi karlara eşitdirəcəksən? Yaxud körləri və aşkar azğınlıqçısına olanları doğru yola yönəldəcəksən? Sən mi deyir? Karlara eşitdirəcəksən, karlar da var. Yaxud körləri və aşkar azğınlıqçısına olanları sən mi deyir doğru yola yönəldəcəksən? Onlar görmürlər olsun. Gəlir Nəmil 81 və Rum 53. Eyni məzmun olan iki ayədir. Nəmil 81 və Rum 53. Sən körləri, düşdükləri azğınlıqdan doğru çıxara bilməsən. Baxın, azğınlıq. Körlük azğınlıqdır.
körlük Allah'ın ayələri görməməzlikdən gəlmək, görməzlikdən gəlmək, körlük azğınlıqdır, dəlalətdir, zəlalət, dəlalət. Nədir Allah? Sən körlər düşdükləri azğınlıqdan doğruluğa yönəldi, çıxara bilmərsən. Ola körlər, Allah'ın dəlilini görmək insanı, sən de desən xeyri yoxdur. Gəlir Füsuliyyət 44. O ayəni bilirsiniz də, əgər onlara Quran qeyri ərəb dilinə gəlsin ki, bu necə bir kitabdır ki, Peyğəmbər ərəb, müfassal, amma kitab qeyri ərəb. Allah cavab verir, de. Quran, o Quran, iman edənlərə doğru yol göstərici və şəfadır. Quran iman edənlərə doğru yol göstərici və şəfadır. Qurandır hidayət edən, nağıl kitabdır. Bak, Quran doğru yol göstərici və şəfadır. İman etməlisən, qulaqlarında tıxac vardır. Tıxac özün karlığa qoyur, kar. İman etməyən qulaqlarında tıxac vardır. Eşitmir səni, nə desən ona xeyri yoxdur. Onlar ona, Qurana qarşı kördürlər. Qurana qarşı kördürlər onlar. Füsuliyyət 44. Onlar sanki uzaq bir yerdən çağırılırlar. Qurana gəlirsən, uzaq bir yerdən eşitmirlər. Eşitmir, özün qor karlığa. Sən əlinlə çağırırsan, özün qor körlüğa. Deyir, yox, Allah deyir. Qurana qarşı kördürlər onlar. Füsuliyyət 17. Biz onlara doğru yolu göstərdik. Onlar isə körlüğü doğru yoldan üstün tutdular. Görürsünüz, Allah deyir, onlara doğru yolu göstərdik, olarsa körlüğü doğru yolu üstün tutdular. Demək ki, Allah burada körlüğü doğru yolun ziddi olaraq işlədir. Məni hidayət, zəlalət. Hidayət və zəlalət. Allah nədir burada? Doğru yol azınlığı, körlüğü doğru yoldan üstün tutdular. Bizə doğru göstərdik. Onlar isə körlüğü doğru yoldan üstün tutdular. Doğruluğun ziddi azğınlıqdır. Yəni Allah körlüğü azğınlıqdır. Allahın ayərini görməzlikdən gələnlərə kör azğınlıqdır körlüğ. Maddi gözlərdən danışmır. Gəlir Ərəf 64. Doğrudan da onlar kör adamlar idilər. Nəml 86. Hətta ona qarşı kör kimi baxarlar. Maddə 71. Belək də kör və kar oldular. Muhammed 23, onlar Allah'ın lənətlədiyi, qulaqlarını kar və gözlərini kör etdiyi kimsələrdir. Niyə? Çünki onlar özlərini körlüğə qoyurlar. Özlərini karlığa qoyurlar. Bəqərə 18, onlar kar, lal və kör olduqlarına görə doğru yolda, doğru yola qayıtmasına görə kar, lal, kör. İndi kar da var, lal da var. İnşallah onlar da ayələr sizə oxuyacaq. Onlar karlar və körlüklərə görə doğru yola qayıtmazlar. Görürsünüz? Qayıtmazlar doğru yola. Nə oldu? Körlük nə oldu? Zəlalət. Doğru yolun ziddidir. Zəlalətdir körlük. Gəlir Bəqərə 171. Allah bir məsəl çəkir orada, heyvanlara bənzədir orada, düşünməyən insanları. Heyvana bənzədir. Arzı deyir ki, onlar kar, lal və kördular. Haqqı ağıl etmə, hər şey əqil kəsir burada. Haqqı anlamazlar. Bak, gəlir Allah. Həc 46. Əslində Allah deyir, gözlər kör olmaz. Kökslərdəki qəlb kör olar. Əslində, maddi gözləm danışmıyor. Allahın ayələri görməyənlər kör olardır. Gəlir Taha 124, 125, 126, 127. Görün Allah necə möhtəşəm izah edir ayələr. Quranın müfassallığı budur. Siz dərzili gələməsiniz, bax belə. Ayələri hamısını yığırsınız, belə alt-alta yığırsınız, bir mətin kimi, bir mövzu kimi, bir məzmun olaraq belə bir mətin yığırsınız. Görürsünüz ki, ayələr biri-birini izah edir. Taha 124-dən 127 kimi oxuyuruq bərabər. Açın, oxuyuruq. Taha 124. Allah deyir, 124-də kim mənim mesajımdan üz döndərsə, zikrimdən keçir orada, zikrimdən. Zikri bu deyil, Allah, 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 Allah deyil, zikrimdən, yəni bu şeydən, kitabdan. Ondan qabaq kəhəni oxuyun, sizə bir elçi gəlsə, kim ona tabi olsa, doğru yolda olar. Sonra 123-də ona deyir, 124-də deyir ki, kim mənim mesajımdan üz döndərsə, onun güzaranı sıxıntılı olacaq. Və biz onu qiyamət kimi, güya qiyamət günü, onu kör kimi huzurumuza gətirəcək. Kim mənim mesajımdan üz döndərsə, Allahın mesajından kim üz döndərsə, kim Quranın üz döndərsə, Allah deyir, onu qiyamət kimi kör gətirəcəm. Gördünüz bu dünyada kör olmaq nədir?
Allahın mesajından üz döndərmək, Allahın mesajını görməzlikdən gəlmək. Allah deyir, mən onu qiyamət üçün kör gətirəcəm bunu. O deyəcək, 125-ci ayəti, o deyəcək, kör olan kəs deyəcək. Ey Rəbbim, mən dünyada görürdümsə, indi nə üçün mənə kör olaraq gətirdin? Görürsən, o görməyi maddi göz başa düşüb. Deyir Allah, mən görürdüm axı. Bax, o ki, maddi gözə yozanlar. O, bax, Allah onu deyir elə. Deyir, onlar maddi göz başa düşür dünyada kör olmağı. Deyir, mən bu dünyada görürdüm, sən məni kör gətirir. Yəni, mənim maddi gözlərim görürdü. Sən məni kör gətirmişsən məhşərə. Allah deyir, yox, o deyil. Allah deyir ki, elədir, elədir, düzdür, elədir. Sən bu dünyada görürdün. Maddi gözdən görürdün. Lakin, çünki sənə ayələrimiz gəldi. Sən isə onları unutdun. Gördünüz körlüğünü, unutdun. Bugün isə beləcə unutulacaqsan. Kör gəldin bu dünyaya. 127, biz həddi aşanı və Rəbbinin ayələrinə inanməyəni belə cəzalandırırıq. Axirət əzabı daha şiddətli və daha sürəklidir. İsra 97-də bir Allah da deyir ki, qiyamət günü biz onları kör, lal və kar olduqlar halda üzü üstə bir yer toplayacaq. Niyə toplayacaq? Çünki bu dünyada kör idi, Allah onu kör gətirəcək ona, bu dünyada kar idi, Allah o dünyada onu kar gətirəcək, bu dünyada lal idi, Allah o dünyada onu lal olaraq gətirəcək. Bax, kar, lal, kör. Mən sizə dedim burada, kör olmaq nədir? İnşallah, yenə bu ailələrimə sohbetimiz özü görəcəksiniz. Allah nədir? Taha 123-dən 127-də kimi oxun, sənə mesajım gəldi, sən onu görməzlikdən gəldi, qoruyub körlüğa, karlığa, lallığa. O nə deyir? Axı, mən bu dünyada görürdüm, Allah deyir, görürdün. Maddi gözlərin görürdü, amma mənim ayələrim görmürdün. Özün görməzlikdən gəlirdin. Sənə deyirlər ki, təqlid eləmə. Təqlid eləmə, özün körlüğü təqlid eləmə. Bax, Allahın təqlidi qınadığı ayələri var. Təriqətçi olma. Allahın özün kör deyirsən ki, qardaş, təriqət qınadığı. Təriqət deyiləm ki, mən. Mən təriqət deyiləm ki, Allah da onu deyir də. Rum surəsinin 32-ci ayəsinə baxın. O müşriklər dinlərini bölüb firqə-firqə oldular. Hər dəstə özündə olana sevinir. Fərəhlənir, fərəhlənir, özə fərəh keçir, fərəhlənir orada. Müminin surəsində 52-ci, 54-cü ayəsinə baxın. Sizin Rəbbiniz mənəm, sizin dini təkbir dindir, lakin onlar din işlərinin aralığına parça-parça etdirlər. Hər dəstə özündə olana fərəhlənir, özündə olana sevinir. Aa, mənim hədislərim, aa, mənim hədislərim. Ayəni oxusun, qardaş, Quran tərəqətçili qınır, ha. Qınır, ha. Deyir ki, deyinə ki, mən müsəlmanlardanam. Onu görmür. Müsəlman yox. Bir dənə sözlə müsəlman demir. O tərəqət, bu tərəqət, o tərəqət, bu tərəqət. Mən, qardaş, müsəlman yoxdur sizin aranızda. Biri müsəlmansığını fərəhlənmir. Hamısı nağıllarına, hekayələrinə fərəhlənir. Çünki biz niyə? Quran onları ifşa etdiyi üçün Qurana qarşı körlər öz dəlilləri sarar. Bax, bu da məsələ. Quran tərəqətçilik qınır, o buna qarşı kör olur, öz nağıllarını özünü fərəhlənir. Özünə təsəlli verir. Əşə, Quran deyir, deyirsən də, mənim hədislərə körü demir. Çünki Quranda təriqətçilik qınayan ayələrə özün körlüğa qoyduyorsun, orada fərəhlənir. Quran deyir ki, Allahdan başqasını çağırmayın, Allahın ardından. Kimsə çağırmayın, kimsə yalvarmayın, ayələrə görür, ah, mənim hədislərim bir axıl çağırmaqlar. Olar. Qoyur özün körlüğa, Allah deyir ki, səni kör gətirəcəm o dünyaya. İndi Allah təala iman edənlərə deyir, bax, diqqət edin, iman edənlərə. Furqan surəsinin 73-cü ayəsində. İman edənlərə Rəbbinin ayələri xatırlandığı zaman o ayələrə qarşı kör, kar və kör kimi davranmazlar. Rəbbin ayələri iman edənlərə xatırlanır, onlar ayələrə qarşı kar və kör kimi davranmazlar. Amma təqlid edənlər kar və kördular, kar və kör və laldılar. Allahın ayələrini görməzlikdən gələrlər. Nə qədər mövzumə sizə burada oxuyum? Sizin, o qədər var bütün mövzularda. Şəfayət Allahın deyir, yox, mənim ağam şəfayət. Allah deyir, din günəşə heç kimi, heç kimi xilas edə bilməyəcək. O deyir, yox, məni xilas edəcəklər. Allah deyir, bu yoxdur, bu diri var. Allah deyir, o yoxdur, bu diri var. Allah deyir, bu yoxdur, o diri var. Yəni, Allah və Rəsulluq savaş açanlar ayəsi var da. Tövbə 107-ci ayəsinə baxın. Allah və məscid. O, inşallah onun üçün bir mövzu lazım. Məscidi dırar. Zərər məscid nə deməkdir? Necə olur zərər məscidi? Allah və Rəsulun savaş açmaq üçün tikirlər o məscidi. Diqqət edin, Allah və Rəsulun savaş açmaq üçün tikirlər o məscidi.
Necə tikirlər? Təriqətçiliyi tərifləyir. Təriqətçi olun, təriqətiniz olsun. Allah deyir, təriqətiniz olmasın. Müsəlman olun, təriqətçi. Bax, Allah mərasında savaş açsınlar. Allah deyir, bu olmasa onlar deyir, olsun. Allah deyir, bu olmasa onlar deyir, olsun. Allah deyir, bu olmasa onlar deyir, olsun. Allah mərasında savaş açsınlar, körlüğə qoyurlar. Allahın ailələrə qarşı özlərini. Bax, körlük budur. Çox maraqlı bir dənə ayə oxumaq istəyirəm sizə. Bu ayə, deməli, həm Tövratda, həm İncildə, həm Quranda da keçir. Bircə də Tövratdan oxuyum, sonra İncildən, sonra Qurandan oxuyum. Deməli, Tövratda Yeşəyə peyğəmbərin kitabı var. Yeşəyə peyğəmbər. O kitabın 6-cı fəslində 9-cu və 10-cu cümlələ deyir. 6-cı və 9 və 10-cu cümlədir Yeşəyə peyğəmbərin kitabına. Deməli, Yeşəyə dedi: "Get bu xalqa bunu çatdır. Eşitdikcə eşidəcəksiniz, amma anlamayacaqsınız. Gördükcə görəcəksiniz, amma qanmayacaqsınız. Bu xalqın ürəyi kütləşir, qulaqlarını ağır eşidən elə gözlərini yum ki, gözləri ilə görməsinlər, qulaqları ilə eşitməsinlər, ürəkləri ilə anlamasınlar və mənə sarı dönüm şəfaat tapmasınlar. Eşitdikcə eşidəcəksiniz, amma nə deyir? Anlamayacaqsınız. Gördükcə görəcəksiniz, amma qanmayacaqsınız. Bax, İncildə Mattanın yazdığı İncildə 13-cü fəsildə, 13-cü fəsil 10, 11, 12, 13, 14, 15-ci cümləsi, deməli Markın yazdığı İncildə 4-cü fəsilin 10, 11, 12-ci cümləsi, Lukanın yazdığı İncildə 8-ci fəsilin 10-cu cümləsi. Burada deyir, İncildə belə bir şey var ki, İncil ancaq demək ki, misallardır. Pavlusun məktubları heç. Onu tullayın geçsin. Ola heç, o boş-boş şey danışır orada. İnsanı tanrılaşdırmaq üçün da. Pavlus məktublarını tullayın geçsin. Həvarların işləri bölümündən o yana. Tullayın geçsin. Bu 4 İncil var ha. Matta, Mark, Luka. Matta, Mark, Luka, Yuhanna. Bu 4 İncil. Bu orada ancaq məsəllərdir. Bir dənə oxuyun. Ancaq məsəllər çəkir. Məsələn, Quranda ən çox keçən burada darab Allahı məsələn. Allah sizə məsəl çəkir. Allah məsəl çəkir. İncillər İsa Peyğəmbər ki, mən sizə məsəllərlə danışacağım. İsa Peyğəmbər yenə bir məsəl çəkir orada. Şagirdlər 10-cu ilədir ki, şagirdlər İsa'ya yaxınlaşır dedilər. Nə üçün onlarla məsələlərlə danışırsan? Bax, görürsün, Allah da məsələdir. Körlə görən, eşidənlərin, eşitməyən. Bax, görürsün, qaranlığını aydınlığa. Məsəldir bu. Məsəl çəkir Allah. Təmsil. Şagirdlər İsa'ya yaxınlaşır dedilər. Nə üçün onlara məsələlər danışırsan? O isə, İsa onlara belə cavab verdi. Samavi padişahlığın sirlərini bilmə qabiliyyəti sizə verilmişdir, lakin onlara verilməmişdir. Çünki kimin varıdırsa, ona daha çox veriləcək və o bolluq içində olacaq. Amma kimin yoxdursa, əlində olan da ondan alınacaq. Mənim onlarla məsələlə danışmağımın məqsədi budur ki, gördükləri halda görməzlər. Gördükləri halda, amma görmür. Qəlbi kördür bunun. Görməzlər, eşitdikləri halda eşitməzlər və anlamazlar. Yeşəyə peyğəmbər onlar üçün dediyi bu sözlər yerinə yetişir. Bax, bayaq o Yeşəyə peyğəmbərdən oxudum. O şey Tövratda. Bax, burada onu xatırladır, ona vurğu vurur. Yeşəyə peyğəmbərin onlar üçün dediyi bu sözlər yerinə yetir. Eşitdikcə eşidəcəksiniz, amma anlamayacaqsınız. Gördükcə görəcəksiniz, amma qanmayacaqsınız. Çünki bu xalqın ürəyi kütləşdi. Ürəyi kütləşdi. Qulaqları ağır eşitdi. Gözlərini yumdular ki, gözləriylə görməsinlər, qulaqlarıyla eşitməsinlər, ürəkləriylə anlamasınlar və mənə sarı dönməsinlər ki, mən onlara şəfa verim. Baxın, İsa peyğəmbər, Yeşəyə peyğəmbər, Məhəmməd peyğəmbər, Musa peyğəmbər, İbrahim, bütün peyğəmbərlər şəfa verirdilər. Necə verirdilər şəfanı? Allah dedə Fussilət surəsinin 44-cü ayəsində və yaxud İsra surəsinin 82-ci ayəsində bu şəfa olan ayə. Yunus surəsində də bir ayə var şəfa üçün. Görürsünüz, şəfa verirdi İsa peyğəmbər onlara. Ölü diriltmirdi İsa peyğəmbər. Onlara şəfa verirdi. Ayələr çatdı. Onlar ne edirdilər? Gözləri yumurdu. Onlar elə bilirdilər ki, gözləri yummaqla onu görməmək eyni. Allah onu deyir, yox bu deyil. Bundan danışmıram mən. Bu onlar görürsünüz, həm Quran deyir ki, onlar dinləyir ki, biz axı görürdük. Quran deyir ki, onlar maddi gözlər başa düşdülər. Görürsünüz? İncil də deyir ki, onlar maddi gözlər başa düşdülər. Tövrat deyir ki, onlar maddi gözlər başa düşdülər. Amma Allah ki, yox. Üç kitabın üstündəki maddi göz deyil bu. Maddi gözdən danışmıram. Mənim ayələrimi görməzlikdən ki, onlar deyirlər, gözlərini yumurlar ki, yox, biz səni görmürük. Amma bundan deyil, gözlən deyil. Sən özünü körlüğa qoyursan orada artıq. Görmək istəmirsən sən ayələri. Dəlilləri görmək istəmirsən. Karğa qoyub, barmağın qulağına tıxır.
Bu təqlidçilikdir. Bax, niyə onlar gözləri yumurdular, barmağın qulağına tıxırdılar, çəkirlər başına deyir ki, o Nuh surəsinin 7-ci ayəsində, Nuh surəsinin 5-ci ayəsindədir. Nuh peyğəmbər deyir, onları gecə gündüz gizli aşka çağırdın, onlardır paltarını başa çəkdi, biz səni eşitmək istəmirik, eşitmək istəmirik sən. Nuh sən eşitmək niyə? Təqlidçi olduqlar, bax təqlidçilikdir. Körlüq mə bu təqlidçilik körlüğün zəlalətdir bu. Xülasə, mövzunu yekunlaşdırım. Çox uzun olmasın deyə. Yəni, bildiniz ki, bu dünyada kör olmaq nədir? Allahın ayələrinə qarşı kör olmayın. Ha, elə bilsin ki, sizin bu dünyada iki gözünüz görür. O dünyaya siz elə bu iki gözlə ona qəsir. Yox, hələ Allah bu iki gözünüzü alçılsa, kör gətəcək orə. Allah, biz görürük ki, dünyada Allah deyir ki, bəli, görürdünüz, amma mən ondan danışmırdım axı. Mən ailələrimi görməzlikdən gələnlərdən danışırdım. Amma siz münafiqlər. Siz münafiqli Allahın muradını tərsinə fırlatdınız. Allahın muradını çıxart. Allah bunu qəsd edir, Allah bunu qəsd edir. Allahın muradını mənim ailələrimə ortaya qoymadınız. O qədər ki, Allah nə deyir? İnsan nə anlayır? Allah nə deyir? İnsan nə anlayır? Bizə tərsinə anlatdılar. Valla bizə tərsinə anlatdılar. Bizə hər şeyi tərsinə anlatdılar. Allah dedi, bu olmaz, bunlar dedilər, onlar. Allah dedi, bu olmaz, onlar dedilər. Bizə hər şeyi tərsinə anlatdılar. İndi Allah şükür ki, o Allah dedi ki, zəlalətdir körlüğa qoymaq özünə. O zəlalətdən çıxdıq, Allahın kitabı qarşı kör olmadıq. Allahın ipindən möhkəm biz zəlalətdən çıxdıq. Artıq ayələri bizim qəlbimizə, ruhumuza, canımıza hopur. Neysə, Allah əmanət olun, sülh içində qalın, sülh içində yaşayın. Allahın ayələ qarşı üzrünü körlüğa qoymayın. Allah'a emanet olun.